Bu gecə Əbəlfəz ağanın gecəsidir, Tasua gecəsi. Sabah Aşura gecəsidir. Birisi gün də Aşuradır da. Bu gecə Tasua gecəsi. Yəni gecə gündən qabaq gəldi, sabah Tasua günüdür. Hər yerdə Əbəlfəz roizası oxuyarlar, amma bilmirəm nədirsə əvvəldən bizim məclislərin adəti olub ki, biz sabahki gecə, Aşura gecəsi Əbəlfəz ağadan oxumuşuq. Amma bilin ki, bizim elə təvəssülümüz bu gecə Həzrət Əbəlfəz ağayadır, Babul Həvaicədir. Amma biz necə təvəssül eləyirik ona? Biz onun çox istədiyi yetim uşaqlarla onun qapısına gedirik bu gecə. Birbaşa özü ilə yox. Onları çox istəyirdi. Dedim, sizə o qədər çox istəyirdi ki, vidalaşmaq istəmirdi, istəmədi onlarla. Dedi, gedim su gətirim, gəlirəm. Bu gecə İmam Hüseyn əleyhissalamın körpə uşaqlarına, yetim qızlarına təvəssül eləyək. Bu gecə hacətlərinizi alın. Bu gecə təmizlənək, sabah gecə üçün hazırlaşaq.